Mətndə altından xətt çəkilmiş sözlərdən heç birinin şərhinə uyğun deyil. Altından xətt çəkilmiş sözlər imperiya, sikkə, strateji, kompleks. Bir vəhdət təşkil edən şeylərin məcmusu kompleks adlanır. İri müstəmləkəçi dövlət imperiya. Hərbi əhəmiyyəti olan strateji, metal pul üzərinə vurulan damğa, sikkə, iştirakçıları seçmək üçün yarışma, buna aid söz olmadığına görə düzgün cavabımız budur.